Rusya lideri Vladimir Putin Ermenistan'ın sabık prezidentleri Robert Kötaryan ve Serj Sargsyan'ı da yeni il münasebetiyle tebrik edip. Global Info az ahar aza istinaden məlumat verir ki, bu haqda Kremlin saytında yayılan xəbərdə bildirilib. Əlavə edək ki, Putin Ermənistan başnaziri Nikol Paşinyanı və prezident Vahin Xaçatryanı da təbrik etmişdi. Ermənistanın müdafiə naziri Suren Papikyan ölkə sərhədinin şərq tərəfindəki hərbi hissələrdən birinə baş çəkib. Bu haqda Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, nazir döyüş mövqeyini də yoxlayıb. O, şəxsi heyətlə söhbət edib, yeni modul tipli kazarmalara baxıb, xidməti və döyüş növbətçiliyinin şəraiti ilə tanış olub. Nazir xidmətdə fərqlənən hərbi qulluqçulara qiymətli hədiyələr təqdim edib.